Əməkdar artist Röyə Ayxanla müğənnilər İradə İbrahimova və Nigar Cəmal qalmaqalı yenidən alovlanıb. Millazın məlumatına görə Xəzər Maqazin proqramına açıqlama verən Röyə Ayxan Altın Kəlebəkdə pərdə arxası yaşananları danışıb. Hirsinin yarın gizlinlərini açmaqla soyudan Röyə hadisənin necə baş verdiyini deyib. Nihat Odabaşı ilə Bakıda qrip çəkdirəndə Nigarı yığdım ki, gəl üçümüz bir yerdə yemək yeyək. O əvvəlcə razılaşdı, axşam isə dedi ki, bəs Londona uçmuşam. Mənə qəribə gəldi ki, bu qız niyə belə edir? Mən ondan ötürü ölürdüm, hara gedirdim, özümlə daşıyırdım. Instagramda yazdıqları tez-tez başını bağlayıb açmağa öyrəşməkdəndir. Mənimlə Elnur getməli idi. Dedi ki, gəlinlərimi qoyub gedə bilmirəm. Mən də elə ürəyə sahibəm ki, hansısa gəlinin ağlamağını qəbul edə bilmərəm. Dedim, əşi, həmişə kim edəcəm. Bilirdim ki, Nigar anarı çoxdan bron edib. Ona axşamdan dedim ki, əgər çatdıra bilsəm, məni də sən make-up edərsən. Bunu da Nigar bilib və anarı qoymadı. Anarı zəng vurdum ki, həyəcan keçirmə, bilirəm ki, səni Nigar qoymur. Normaldır, o səni gətirib. Röyə daha sonra qırmızı xalda olanlardan danışıb. Birinci nəsiblə salamlaşdım. Onları gözlədim ki, gəlsinlər bir gedək. Mən çox səy qızam. Sən demə, Nigar istəyirmiş ki, mən keçim, sonra onlar gəlsin. Anar əlini atıb məni çağıranda başladı qışqırmağa ki, bunu niyə çağırmışsan? Bunu sənsə ne? Avroviziya Eldarın şansı idi. Quş Nigarın başına qondu. İndi Avroviziya gedib gəlmişsən deyə özünü nə zənn etdin ki, mənə bu sözünü deyirsən? Səhnəyə çıxanda əlimi atdım, mənə arxasını çevirdi. Arxası da yapışdırılmadır. Sonuna qədər Nigar udacaq deyə düşünürdüm. Qalib gəlməyim haqda düşünməmişdim. Yoxsa Nigar kimi anamla gələrdim. Bütün sevgililərimi də hamısını oraya yığardım. Əməkdar artist İradə İbrahimov haqqında da sərt açıqlamalar verib. Yenə də ki, uşağı var deyə keçirəm. Desəm, ailəsi gəlib sürüyüb evinə aparacaq. Getsinlər evlərində otursunlar. Onsuz da itirdiyimi itirmişəm. İslanmışın yağışdan nə qorxusu? Amma sizin qorxunuz var. Biriniz ərdəsiniz, biriniz də bilinmir haradasınız. Statın sonu.